Hamını salamlayıram, mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün özümün də ən sevimli mürəbbəm olan üzüm mürəbbəsinin reseptini sizlərlə paylaşacağım. Mən bugün üzüm mürəbbəsi hazırlayacağım və bunun üçün mən burada götürmüşəm ağ üzüm, çərdəksiz, buna adətən deyilir kişniş üzüm. Burada 2 kilogram üzümdür və 1 kilo 800 qramlıq şəkər tozu, 1 stəkan ləpələnmiş qoz ləpəsi, vanil və limon duzu bizə lazım olacaq. Əgər bu resept maraqlıdırsa, videomu axıra qədər izləyin. Şəkər tozunu mürəbbəni pişirəcəyimiz qazana əlavə edirik. Sonra isə yarım çay qaşığı limon duzu əlavə edirik və 1 paçka vanil. Vanil də əlavə etdikdən sonra üzərindən 1 stəkan soyuq su əlavə edirik. Mənim stəkanım gördüyünüz kimi bu boydadır, böyüklüyü və haradasa 200 millidir. Yaxşı-yaxşı qarışdırıb qazın üzərinə qoyuruq və vamodda yavaş-yavaş şəkər tozu əriyənə qədər qazın üzərində saxlayırıq. İlk bir sirrimi sizlərlə bölüşmək istəyirəm. Bu gördüyünüz duzdur. İndi mən mürəbbəyə çay qaşığının ucunda bir azdana duz dökəcəyəm. Bu ona görədir ki, mürəbbəmizin dadını qeyri-adi edir və daha da dadlı olur. Artıq 10 dəqiqədir ki, şərbətimiz qaynayır. Özünüz də görürsünüzsə, şərbətin rəngi güzgül rənginə alıbdır. Deməli, şərbətimiz hazırdır. İndi isə yavaş-yavaş təmizləyib yuduğumuz üzümləri qazanın içərisinə əlavə edirik. Üzümü də əlavə etdik, sonra isə ardınca da ləpələnmiş qozu əlavə edirik. Dən sonra mürəbbəmizi yaxşı-yaxşı qarışdırırıq və yüksək xodda qazın üzərində haradasa 40-50 dəqiqə qaynadırıq. Əlbəttə ki, hərdən üzərinə yığılan köpükləri ala-ala. Artıq 40 dəqiqədə keçdi. Mən qaynar-qaynar mürəbbələri bankalara yığıb, ağzını isə möhkəm-möhkəm bağladım. Mənim 2 kilo üzümümdən 3 banka çıxdı və 1 boşqaf da artıq qaldı. Yaxşı ki, artıq qalıb, sizə istəyirəm yaxından göstərim. Belə ətirlidir. Üzərinin içindəki qoz və vanil xüsusi bir ətir və tam veribdir. Sizi inandırım ki, əgər bu reseplə, bu üsulla hazırlasanız, ətri düz qonşunuza qədər gedib çıxacaqdır. Hələ axşam olduğundan hələ də rəngi yaxşı görsənmir, amma çox gözəldir, çox şəffaf rəngi var. Ətrinə, dadına isə söz ola bilməz, bal kimi şip-şirin dadır. Bu qədər mənim əzizlərim, mənim də bugün hazırladıqlarım bu qədərdir. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da bu reseptlə bağlı, bu üsulla bağlı öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun! Hazırlayan hər kəsə nuş olsun.